Azərbaycan 44 günlük müharibədə nümayiş etdirdiyi yüksək hərbi taktika, hücumların böyük peşəkarlıqla qurulması, müasir texnologiyaların tətbiqi sayəsində minimum itki ilə qələbə qazanmağa nail oldu. Hərbi ekspert Ədalət Verdiyev deyir ki, hər bir gəncin, hərbiçinin həyatı Azərbaycan dövləti və cəmiyyət üçün əhəmiyyətli və əvəz edilməzdir. Lakin hücum edən tərəf olduğumuzu və aranan yüksəkliklərə doğru hərəkət etdiyimizi nəzərə alsaq, itkilərin olması qaçılmaz idi. NATO standartlarında məsələn hücuma keçən tərəf e, yarma istiqamətində, müdafiənin yarılması istiqamətində əsas qüvvələrini cəmləşdirib və düşmən üzərində 1-6-ya, bəzi hissələrdə isə 1-10-a üstünlük nisbətində üstünlük şəxsiyyətdə, texnikada və artilleriyədə yaratmalıdır ki, e, hücumun e, zəmanətli bir qələbə ilə bitəcəyinə zəmanətli zəmanət verilə bilsin. Sovet standartında isə bu hardasa 1-in 3-ə nisbətində idi. Bu düzənlik arazi üçündür. Dağlarda isə bu nisbət daha da çox ola bilər. Qısasca olaraq mən özüm itkilərimizin daha çox olacağına düşünürdüm. Kənardan baxdıqda. Niyə görə? Düşmən daha üstün yüksəkliklərdə yerləşir. Biz aşağıdan hücuma keçirik. Düşmən sığınacaqlarda, biz isə açıqdayıq. Hücum əməliyyatı belə olur. Yəni əsgər mütləq süngərindən çıxıb birəli getməlidir. Lakin Erməni tərəfinin artıq açıqladığı rəqəmlərlə bizim açıqladığımız rəqəmlər arasında artıq hardasa ortalama 2 dəfə, ən azı 1, 2 dəfə artıq bir fərq var. Erməni mətbuatının məlumatına görə, 2-ci Qarabağ müharibəsində Ermənistanın 5000-ə yaxın hərbiçisi ölüb. Ədalətverdiyev Ermənistan tərəfindən açıqlanan itki sayının yaxın günlərdə artacağını deyir. Növbəti günlərdə Erməni tərəfindən olan itkilərin sayı ilə bağlı bəlli bir e, artım müşahidə olunacağı gözlənildi. Nədən? Onlar biz 100-ə yaxın itkin açıqlayırıq, 100-dən bir az çox belə bir rəqəmlər. Erməni tərəfi isə bunun 1000 olduğunu iddia edir. 10 nəfərlik ortada yalnız itkin fərqi var. Bu itkinlər tanındıqca bəzilərində bu DNK analizləri və sair yanmış əskəri məsələn dərhal demək olmur bu Azərbaycanınmı yoxsa Ermənistanınmı. Bunların DNK analizləri bitdikcə həmin o min nəfər itkinlər Erməni tərəfinə təhfil veriləcək. Həmin onlar da təhfil verildikcə Erməni tərəf özü DNK-dan təkrar keçirib onların valideynlərinin DNK-sına uyğunlaşdırıb bu itkilərin açılıyacək. Ə e, ortalama olaraq mən 6000-dən az itkinin Ermənistan tərəfindən gözləmirəm. Ortalama olaraq ən azı it ölü olaraq deyirəm. Yaralı olaraq nəzərə almıram. Yaralı sağaladı bilər və s. Amma ən azı 6000 nəfərlik ölü olaraq Ermənistan tərəfinin itkisı olacağı gözlənilir. Azərbaycan əskəri bu müharibədə düşmənə tarixi dərs verdi. Sağ qalan Erməni hərbiçilərdən bir-ikisinin təəssüratını oxumaq kifayətdir ki, Azərbaycan əskərinin onların canına necə böyük vahimə, qorxu saldığını görmək olsun. Amma müharibə itkisiz olmur. 2783 şəhid, 1245 yaralı, yüzdən artıq itkin hərbiçimiz. Siz vətən torpağını bütünləşdirdiniz, torpaqla bütünləşdiniz.